Salam, Əli müəllim, salam. Yaxşı ki, bugün biz sizinlə burada təbiətin qoynunda rastlaşıq. Nə vaxt ki arzumuz idi sizinlə burada rastlaşaq, təbiətin qoynunda bir söhbət aparaq. Bugün də 2022-ci ilin may ayının 9-udur. Demək olar ki, bizim rayonun, kəndin ən qəşəng, ən mənzərəli vaxtıdır. Mən bu əmim oğludur, Cəmillə. Çıxmışdıq təbiətin qoynunda seyrə. Özünü tətikmədi. Mən də Ostarkən sakini Rızaev Rizvan. Çıxmışdıq təbiətin qoynuna, adam təbiəti gəzdikcə heyran olursan, qayıtmaq istəmirsən. Baxma rə indi, məsələn, yağışlı havadır, dumanlı havadır, amma yenə də adam gəzdikcə heyran qalırsan. Bax, bir tərəfdə qəşəng məzəyi çay axır. Bir tərəfdə qaya, bir tərəfdə meşə. O meşələr hansı ki bizim Ostar kənd sakini Zamaxan dayının hesabına qorunub, qoruyub, bu ərsiyə çatıbdır. Onu da qorumaq hər birimizin borcumuzdur. Adam gəlirsən təbiəti vurğunu olursan, heç yerdən adam məni çəkmək istəmir. Bu da mənim əmim oğlu Cəmil İmanov Cəmildir. Çıxmışdıq, azuqamız, təbiəti getdik, gəzdik. Yuxarıda Vəlişli kəndi var, 1953-cü ildə ola repressiya vaxtı kətdən olar, kəndi köçübdü başqa yerə. Əksəriyyəti hələ Ostar kəndində yaşayır, amma ki, başqa rayonada gedən var. Yenə də onun əksəriyyəti bizim kətdədir. İndi orada yenə də insanlar qədim yurd yuvadır, vaxtı-vaxtında gedib oranı yoxlayır, malqara otaran var orada, malqara saxlayan var. Vaxtı-vaxtında biz də gedirik, baxırıq ora, köhnə yurddur, nə qədər olmasa da adama ləzzət edir. Başqa adam, bax, bunun yuxarısı qayadır. Qayalarla çıxdıqda adam məftun olursan. Bu qəşəng beləsi mənzərə, demək olar ki, belə bir mənzərə, heç bir rayonda, heç bir kətdə bundan gözəl mənzərə ola bilməz, ola da bilməz. Adam təbiətdən həzz alır. Nə qəşəng beləsi bizim yerlərimiz, sizin də Allah köməyiniz olsun, beləsi belə bir mənzərəni çəkirsiniz, tarixə salırsınız, tarixdə qalır, bu bizim yaddaşımızdır. Nə qədər olmasa da bizim üçün fəxirdir. Bildiyimə görə siz Məzəyir kənd ərazisindən, yəni keçmiş Məzəyir kənd ərazisindən düşübsiniz. Orada nə qədər malqara və kimin himayəsindədir? Orada malqara belədir, məsəl üçün var orada bir soban var orada, otarır, vaxtı-vaxtında nəzarət edir, məsəl üçün prosta İnsanlar özləri də vaxtı-vaxtında gedirlər, ora baxırlar, nəzarət edirlər. Qurd-quşdan, belə şeydən gələ kənd yeridir də, əsas bizim dolanışımız malqaradır, heyvandarlıdır. İzvan, mən sənə uğurlar arzu edirəm. Yəni, elə hesab edirəm ki, biz eləyibsiniz. Yardımın Ostar kəndi tarixi qədimdir, repressiya uğramış Vəlişli kəndi, Məzəyir kəndi, Avaraq kəndinin ərazisi boş qalıb. Amma bugün Ostar kənd cəmatından bir zamanlar istər Vəlişli cəmatından, istərsə Məzəyir cəmatından, istərsə də Avaraq cəmatından onlar pənah gətiriblər Ostar kəndinə. Və onların nəvələri bu gündə maldarlıqla məşğul olur. Maldarlıqla məşğul olur və bu gün bu örüşlərdən istifadə edir. Mən sizə uğurlar arzu edirəm. Sağ olun, müəllim. Sizə də uğurlar diləyirəm bu işlərinizdə. Yaxşı ki, beləncə bu gözəl mənzərəni çəkirsiniz, tarixə yazırsınız.
Sağ ol, sağ ol. Cəmil. Sağ ol. Sağ ol, sizə uğurlar. Sağ ol, mənim. Allah çok sağ olun. Tabarlarınıza bərəkət versin. Sağ, sağ ol mənim, sağ olun. Çok sağ olun. Allah sizden razı olsun mənim. Sağ ol mənim, sağ ol.